Əs-salamu aleykum, dəyərli müsəlman bacı və qardaşlarım. Peyğəmbərimizin səhabələrinin belə bir sözü var idi. Əgər siz hər hansısa bir yaxşı əməl barədə düşünürdünüzsə, artıq Əbu Bəkir onu çoxdan etmiş olardı. O səxavətlikdə, təvəzzükarlıqda, namazlarında, Quran oxunuşunda və digər məsələlərdə hər kəsdən öndə idi. Qardaş və bacılarım, Əbu Bəkir İslamı qəbul edən ilk kişi idi. Növbəti gün, 24 saat sonra artıq Əbu Bəkir dəvətə, Allahın dininə xidmət etməyə başlamışdı. O, Rasulullah sallallahu aleyhi və səlləmin yanına Əbu Ubeydə bin Cərrah, Sad bin Əbu Vaqqas, Zübeyr bin Avvam, Talha bin Ubeydullah, Abdurrahman bin Avf kimi, dağ kimi adamları gətirmişdi. Bir dəfə o, Rasulullahla oturanda müşriklər onun yanına gəldi və Əbu Bəkri, onun xanımını, anasını, bacısını hər cür pis ifadələrlə təhqir etməyə başladılar. O isə səbr edərək, sakit bir şəkildə oturmuşdu. Onlar dedilər, Əbu Bəkrə bu sözlərin heç bir təsiri yoxdur. Sonra Rəsulullah və onun ailəsini təhqir etməyə başladılar. Artıq bu səfər Əbu Bəkr əsəbi bir şəkildə ayağa qalxdı. O, Allah Rəsulunu belə sevərdi. Hər kəs Rəsulullahı ən çox sevən adamın Əbu Bəkr Siddiq olduğunu bilirdi. Əbu Bəkrin İslamdan öncə də Qureyş qəbiləsində çox böyük bir nüfuzu var idi. Bir saniyə belə düşünmədən Peyğəmbərimizin sözlərinə iman gətirən və onun doğruluğunu qəbul edənlərin əvvəlində dayanan Əbu Bəkr, İslamdan öncə də hörmət və etimad edilən 10 Məkkə sakinlərindən biri idi. O, Rəsulullahdan 2 il yarım sonra doğulmuşdu. Fiziki görünüş olaraq dərisi ağ və çox arıq biri idi. O, İslamdan öncə də Peyğəmbərimizin dostu idi. Təmiz bir qəlb sahibi idi. Bizə gələn məlumatlara görə heç vaxt içki içməmişdi. Onun bütlərə qarşı bir kini, nifrəti var idi. Daşlara, qayalara ibadət edilməsini qəbul edə bilmirdi. Rasulullah sallallahu aleyhi və səlləm demişdir, 23 illik dəvət müddətində kimi İslama dəvət etdimsə, hamı bir tərəddüd yaşayıb, Əbu Bəkirdən başqa. Mənim dostum, mənim yoldaşım, mən onu Allaha dəvət etdiyim anda, dəvətim qurtarar qurtarmaz, o dedi, şəhadət edirəm ki, Allahdan başqa ilah yoxdur, sən də onun elçisisən. O, heç vaxt İslamla bağlı tərəddüd içərisində olmadı. Hətta məntiqin qəbul etmədiyi məsələlərdə belə. Ona niyə əs-siddiq deyirdilər? Çünki insanlar tərəddüd içərisində olanda o qaya kimi sarsılmaz idi. İnsanlar şübhə içərisində olanda onun heç bir şübhəsi yox idi, yəqin idi. Bir gün Qureyşin kafirləri Əbu Bəkrin yanına gəldi və onun yanında Peyğəmbərimizi istehza etməyə başladı. Dostunun dediklərindən xəbərin var? O iddia edir ki, Allah Məkkədəki evindən onu götürüb, Şamdakı Məscidül Aqsaya aparıb. Daha sonra oradan da 7-ci səmaya qaldırıb. Daha sonra da o elə həmin gecə evinə qayıdıb. Hə, Əbu Bəkr, sən hələ də ona inanırsan? Əbu Bəkr isə heç düşünmədən, tərəddüd etmədən, əgər sizin dedikləriniz doğrudursa və o həqiqətən belə deyirsə, mən ona inanıram, dedi. Mən ona inanıram. Qureyşlilər isə dedi, sənin məntiqin bunu necə qəbul edir? Sən bu hekayəyə necə inana bilərsən? Əbu Bəkr isə dedi, mən ona bundan daha çətin məsələlərdə inanıram. Mən inanıram ki, Allah Subhanahu və Taala səmaların xəbərini Cəbrail ilə ona göndərir. Bunları inanıb onun etdiyi kiçik bir səfərə mi inanmayacağım? Əgər o belə deyirsə, onun dedikləri doğrudur. Həmin andan etibarən də o, Əbu Bəkr əs-Siddiq olaraq tanındı. Bir gün Rəsulullah sallallahu aleyhi və səlləm, Əbu Bəkr, Ömər, Osman ilə Uhud dağında idi. Qəfildən Uhud dağı titrəməyə, silkilənməyə başladı. Rəsulullah sallallahu aleyhi və səlləm dedi, ey Uhud, sakitləş, silkilənmə. Sənin üzərində bir nəbi, bir siddiq və iki şəhid var. Əbu Bəkrin bir digər fəziləti isə onun iş gördükdə göstərmiş olduğu doğruluq, dürüstlük idi. O, hər kəsin inandığı, güvəndiyi biri idi. Bunun səbəbi də onun dürüst bir insan olmağı idi. Onunla iş görənlər özlərini rahat hiss edirdilər və bilirdilər ki, Əbu Bəkr heç vaxt onları aldatmaz. Məhz bu dürüstlüyünə görə də Allah onun malını ölümünə qədər bərəkətləndirdi. Malı ölümünə qədər artmağa davam etdi. Dəvətin ilk illərində bir gün Əbu Bəkr və Rasulullah Kəbədə idilər. Peyğəmbər Allaha dəvət etməyə başladı və bir müddət sonra Qureyş liderləri qəzəblənməyə başladılar. Hətta Muhammədə sallallahu aleyhi və səlləm hücum etməyə, ona zərər yetirməyə, onu incitməyə hazırlaşırdılar. Əbu Bəkir isə buna yol verə bilməzdi. Bəli, onun iri vücudu yox idi. Ancaq onun imanı dağları sarsıdacaq qədər güclü idi. Allah Rasulunu qorumaq üçün hər şeyini fəda etməyə hazır idi. Və onlara qarşı öz bədəni ilə Allah Rəsulunu müdafiə etməyə başladı. Və Qureyşlilər Rəsulullahdan vaz keçib, Əbu Bəkri döyməyə başladılar. Onu uzun müddət döydülər, ayaqqabları ilə üzünə üzünə vurdular. Günortaya yaxın,
Artıq o yerdə uzanmış bir cəsəd idi. Heç kəs onun diri olduğuna inanmırdı. Onun işi artıq bitmişdi. Onu evə apardılar. Gün boyunca o özünə gələ bilmədi. Bir müddət sonra yavaş-yavaş gözlərini açmağa başladı. O gözlərini açdıqda ailə üzvləri onun yaxınına gəlməyə başladı. Gözlərini açarkən onun ilk sözləri belə oldu. Rəsulullah necədir? Subhanallah demək olar ki, ölümdən qayıdan insan oyanan kimi soruşur, Rəsulullah necədir? Onun atası və anası həmin zaman müsəlman deyildi. Onlar Əbu Bəkrin bu sözlərinə çox qəzəbləndilər. Yenə də sən Muhammed deyirsən, sənin üçün bu dünyada tək önəmli olan şey odur. Sən az qalsın ölürdün. Onun atası və digər qohumları qəzəbli halda otağı tərk etdilər. Anası ilə otaqda tək qaldı. Anası onu sakitləşdirməyə çalışırdı. Lütfən artıq biraz özünü düşün. Ancaq o bir cümləni elə hey təkrar edirdi. Muhammed necədir? O salamatdır. Anası dedi, mən sənin dostunu tanımıram. Tanımaq da istəmirəm. Əbu Bəkir dedi, lütfən ana, lütfən. Muhammed öz gözlərimlə görməyincə nə bir şey yiyəcəm, nə bir şey içəcəm, nə də bir addım atacam. Anası dedi, bilmirəm o hardadır. Mən səni onun yanına apara bilmərəm. O dedi, Xəttabın qızı Ummi Cəmilin yanına get. Anası onu götürüb Əbu Bəkirin yanına gətirdi. O, Əbu Bəkirin yanına gəldi və onu bu vəziyyətdə görəndə ağlamağa başladı. O dedi, bir insana bunu edənlər necə insan ola bilər? Əbu Bəkir ona dedi, Allah'ın diçirəm ki, Muhammedi görənə qədər heç nə yeyib içməyəcəm. Ummul Cəmil dedi, o yaxşıdır, narahat olma. Ancaq Əbu Bəkir təkrar edirdi, onu görməliyəm. Daha sonra bu iki qadın özü tək gəzə bilməyən Əbu Bəkiri Rasulullahın sallallahu aleyhi və səlləm yanına gətirdilər. O, Muhammedi görən kimi ağlamağa başladı. Ətrafındakı digər müsəlmanlar da ağlayırdı. Bu insandakı Rasulullaha olan sevgi necə bir sevgiydi? O, dəvətin ilk illərində bütün mal dövlətindən keçərək, müşriklər tərəfindən əziyyət verilən müsəlmanları xilas edirdi. Onları malı, pulu qarşılığında satın alırdı. Onları pulla alıb, azad edirdi. Ya nafsu illam tadfari la tajza'i. Ya nafsu illam tadfari la tajza'i. وإلى موائد جود مولاك هرعي يا نفس Peyğəmbər və sahabələri hicrət əmri gələnə qədər Məkkədə qaldılar və illərcə zülmə uğradılar. Digər sahabələr Mədinəyə hicrət etmiş və canlarını qurtarmışdılar. Əbu Bəkir isə gözləyirdi. Hər gün o, Rasulullahı gözləyirdi. Peyğəmbərimizin xanımı Ayşə deyir, Muhammed hər gün Əbu Bəkri ziyarətə gələrdi. Hicrət günündə isə o çox erkən bir vaxta gəldi. Əbu Bəkir ondan soruşdu, xeyr ola ya Rasulullah, nə baş verib? Rasulullah Allahın ona Mədinəyə hicrət etməyə icazə verdiyini söylədi. Əbu Bəkir onu qucaqladı və dedi, xahiş edirəm, məni də özünə yoldaş seç. Rasulullah dedi, yaxşı Əbu Bəkir, biz bir yerdə gedəcəyik. Əbu Bəkir sevincdən ağlamağa başladı. Çünki Allah Rasulu onu özünə yoldaş seçmişdi. O, Rasulullah ilə yola düşdü və gah onun önünə, gah arxasına, gah yanına keçirdi. Rasulullah sallallahu aleyhi və səlləm ondan soruşdu, sən nedirsən belə, ey Əbu Bəkir? O dedi, ey Allahın Rasulu, nə vaxt ki təhlükənin öndən gəldiyini hiss edirəm, önə keçirəm. Arxadan hiss etdikdə də arxaya keçirəm. Bu yenə onun Rasulullaha olan sevgisi idi. Onlar mağaraya gəldikdə Əbu Bəkir dedi, ey Allahın Rasulu, icazə ver, girin mağaranı təmizləyim. Ömər radiyallahu anh bu barədə deyir, bütün həyatım boyu etdiyim əməlləri Əbu Bəkirin Peyğəmbəri ilə mağarada qaldığı bir gün əvəzində verərdim. Əbu Bəkir mağaraya daxil olur və orada çoxlu deşiklərin olduğunu görür. Əbasını çıxardır və onu kiçik parçalara ayırır. Bütün deşikləri bu parça ilə tutur, ancaq bir deşiyə parça çatmır. Daha sonra o Rasulullaha içəri gələ biləcəyini söylədi. Bir müddət sonra Allahın Rasulu dincəlmək istədi. Əbu Bəkir ona dedi, ya Rasulullah, başını ayağımın üzərinə qoyub uzana bilərsən. Rasulullah başını onun ayağının üstünə qoydu. Əbu Bəkir isə digər ayağı ilə açıq qalan deşiyin üstünü örtdü. Hər hansısa bir hörümçək və yaxud ilan olsa, deşikdən içəri daxil ola bilməsin deyə. Və bir həşarat onun barmağını sancır. Əbu Bəkir dözülməz bir ağrı içərisində idi. Amma o Rasulullahı sallallahu aleyhi və səlləm oyatmaq istəmirdi. O ağrıya dözə bilmirdi, ona görə gözləri yaşarmağa başladı və onun gözlərindən axan yaş damcıları Rasulullahın sallallahu aleyhi və səlləm üzünə düşməyə başladı. Allah Rasulu oyanır və Əbu Bəkri çox ağrılı, acılı bir vəziyyətdə görür. Niyə məni oyatmadın soruşur. Əbu Bəkir, ya Rasulallah, səni narahat etmək istəmədim. Baxın, onun Allah Rasuluna olan sevgisi
bu dərəcədə idi. Həmçinin Rasulullah sallallahu aleyhi və səlləm Əbu Bəkri cənnətin dilədiyi qapısından girəcəyi barədə müjdələyir. Təbuk döyüşü, hansı ki bu döyüş çətinliklər döyüşü idi. Osman çox böyük işlər görmüşdü. Pulunu xərcləyib ordunu döyüşə hazırlamışdı. Bütün sahabələr bundan ruhlanmış və orduya yardım edirdi. Bu zaman Ömər dedi, budur, bu dəfə Əbu Bəkri, xeyir iş görməkdə keçəcəm və o malının yarısını Allah və Rasuluna vermək qərarlaşdırır. Pullarını sayır və yarısını götürüb Rasulullah sallallahu aleyhi və sələmin yanına gəlir və deyir, ya Rasulullah, bu Allah yolunda ayırdığım puldur. Rasulullah soruşur, ya Ömər, ailənə nə qoydun? O cavab verir, ey Allahın Rasulu, bir bu qədərini də evdə saxladım. Qısa bir vaxt sonra isə Əbu Bəkir sahib olduğu bütün sərvəti yanında Rasulullahın yanına gətirir. O hər şeyi özü ilə gətirmiş, xanımına və övladına heç nə buraxmamışdı. Bütün pulunu Rasulullaha verdi. Peyğəmbər soruşdu, ya Əbu Bəkir, ailən üçün geridə nə qoydun? O dedi, mən ailəmə Allah və Rasulunu buraxdım. Allah onlara yetər, onların qayğısına qalar. Subhanallah. Təvəkkülə baxın bir siz. Ancaq biz Allah üçün bir manat çıxararkən kasıblayacağımızı zənn edirik. Rasulullah söyləyir, bu dünyada kim mənə yaxşılıq edibsə, onların borcundan çıxmışam, qarşılığını vermişəm. Əbu Bəkrin etdiklərinin qarşılığını isə Allah hesab günündə verəcək. Daha sonra o dedi, əgər mən özümə dost seçsəm, bu Əbu Bəkr olardı. Ancaq İslam qardaşlığı bizə kifayətdir. Allah Rəsulu vəfat edir. Sahabələr bir qarışıqlıq içərisində idi. Əbu Bəkir, Peyğəmbərimizin xanımı Ayşənin evinə gedir, Peyğəmbərimizin mübarək üzündəki parçanı götürür. Onun alnından öpür və deyir, ya Rasulallah, öləndə belə sağ olduğun zamanlardakı qədər gözəlsən. Daha sonra çölə çıxır. Həmin vaxt Ömər Xattab deyirdi, kim Allah Rasulunun öldüyünü desə, o münafiqdir. O Musa kimi Allahı görməyə gedib və o geri qayıdacaq. Rasulullahın ölümündən çox təsirlənmişdi. Əbu Bəkir isə ona dedi, sakit ol ey Ömər. Ancaq Ömər sakitləşmirdi. İnsanlar təşvişə düşmüş, bir çoxları dindən dönür və nə edəcəklərini bilmirdilər. Bilə-bilə və ya bilmədən Allahın dediklərinə, əmirlərinə zidd olanı etdilər. Necə ki, İbrahim Peyğəmbərin ölümündən sonra ərəblər çox ilahlığı seçdilər. Xristiyanlar isə İsa Peyğəmbərə tapındılar. Yahudilər isə Musa Peyğəmbər cəmi 40 gün olmadığına görə qızıl buzova tapındılar. Bəzi insanlar da Peyğəmbər və yardımçılarının qəbirlərinin ətrafında dönərək bir növ tapınmağa başladılar. Baş verən bu hadisələr müsəlman ümmətinin gələcəyinə hədsiz ziyan vura bilərdi. Düzünü desək, bu az qala həyata keçəcəkdi. Və müsəlman ümməti üçün ağır bir itki baş verib. Taşbaş qaldıqları bu zamanda Əbu Bəkir insanların qarşısına çıxıb o müdrik məşhur sözlərini dedi. Kim Muhammədə ibadət edirsə, bilsin ki, Muhammed ölmüşdür. Kim Allaha ibadət və qulluq edirsə, bilsin ki, Allah haydır, ölümsüzdür. Sonra isə bu ayətləri oxudu. Muhammed ancaq bir elçidir. Ondan əvvəl də elçilər gəlib getmişlər. Məgər o ölərsə və ya öldürülərsə, siz geri mi dönəcəksiniz? Kim geri dönərsə, Allaha heç bir zərər yetirməz. Allah şükür edənləri mükafatlandırar. Bu sözləri ilə Allah həqiqi və təmiz dini qorudu. Uca Allah bu sözləri Əbu Bəkrə nəsib etdi. Əbu Bəkrin bu sözləri günümüzə qədər deyilir və işlədilir. Bu sözlər sayəsində bizim dinimiz sənə, mənə təmiz və dəyişməz çatdı. Əbu Bəkir Rasulullah sallallahu aleyhi və səlləmi ən çox sevən insan idi. Onun sevgisi bənzəri görülməyən bir sevgi idi. Ancaq o Rasulullahın ölümündən sonra heç ağladı mı? Ah, nalə etdi mi? Allahın qədərinə, təqdirinə qarşı çıxdı mı? Allahın qədərinə təslim idilər. İnnə lillahi və innə iləyhi raciun. Allahdan gəldik, son qayıdışımız da onadır. Daha sonra sahabələr ona beyət etdi. Allah Rasulu xəstə ikən müsəlmanlara Əbu Bəkrin imamlıq edərək namaz qıldırmağını söyləmişdi, əmr etmişdi. Daha sonra Rasulullah vəfat etdikdən sonra Ömər radiyallahu anh belə bir fikir səsləndirdi. Allah Rasulu bizə namazda imam olması üçün Əbu Bəkri seçdi. Dünyalıq məsələlərimizdə də onu lider olaraq seçməli deyilikmi? Peyğəmbərin vəfatından sonra ilk 2 il ən çətin vaxtları idi. Yüzlərlə insan İslamı tərk etdi. Saxta peyğəmbərlər ortaya çıxmağa başladı. Əbu Bəkir isə onlara qarşı çox sərt davrandı. O Muhammədin sallallahu aleyhi və səlləm yolunda irəlləməyə davam edirdi. Bizim bugün sahib olduğumuz İslamın qorunmasının səbəblərindən biri də Əbu Bəkir idi. Əbu Bəkrin ikinci böyük xidməti isə şərqdən qərbə kimi torpaqlara hökmranlıq edən iki böyük imperiya ilə eyni zamanda savaşması oldu. Əsrlərdir ki, hərb tarixində bunu edən qalib olmamışdı. Nə də ki, ondan sonra bunu edənlər qalibiyyət tapmadılar. Hərbi məktəblərdə bir növ
yazılmamış qanun kimi bildirilən, eyni anda iki hərbi etmək olmaz anlayışını Əbu Bəkir yerlə yeksan etdi. Napoleon eyni anda Rusiya ilə müharibə etdiyi üçün məğlub oldu. Adolf Hitler Qərbi Avropa ilə eyni zamanda Rusiya ilə də müharibəyə başladı və sonda məğlub oldu. Ancaq Əbu Bəkir tarixdə ilk dəfə qoşun rəhbəri olaraq bu qanunu pozdu. O zaman iki nəhəng imperiyanın ordusuna qalib gəlmək mümkünsüz görünürdü. Persiya və Bizans imperiyası öz ərazilərində İslamı qəbul etmək istəmədiklərini bəyan etdilər. Əbu Bəkir qoşunlarının bir hissəsini böyük sərkərdə Xalid ibn Əl-Validin başçılığı ilə şərqə göndərdi. Onlar Xosroyun bütün qalalarını məhv etdilər. Eyni zamanda isə qərbə, Bizans üzərinə Əbu Ubeydə bin Cərrahın başçılığı ilə qoşun göndərdi. Bir neçə gündən sonra hər iki hərbdə qalib gələn İslam dövləti ən güclü dövlət olmağa nail oldu. Əbu Bəkir radiyallahu anh hətta ölüm zamanında belə dua edirdi ki, Allah onun canını Rasulullahın vəfat etdiyi bazar günü ertəzə alsın. O Ayşəyə dedi, ey Ayşə, mən yaşayarkən Allah Rasulu ilə birlikdə oldum. Öləndə də onunla birlikdə olmaq istəyirəm. Məni onun yanında dəfn edin. Ona görə də Rasulullahın yanındakı yer ona ayrıldı. Bu insanın necə bir insan olduğunu bilmək üçün bunları bilməyiniz kifayətdir. O artıq dünyada ikən cənnətlə müjdələnən 10 şəxsdən biri idi. Bu şəxs həyatda ikən artıq cənnətlə müjdələnmişdi. Əbu Bəkirin son sözləri isə Allaha etdiyi bu dua idi. Ya Allah, mənim canımı müsəlman olaraq al, məni salih qullarına qovuşdur. Bu dünyada dostu olduğu kimi, ahirətdə də Allah Rasuluna dost olmaq istəyirdi. Əbu Bəkir beləcə vəfat etdi. İslamın böyük xəlifəsi. Allah ondan razı olsun, onun dərəcəsini yüksətsin və bu dünyaya onun bənzərlərini yenidən gətirsin. Əmin.